Dostlar, burada bəzi adamlar bu Ramiz Yunus kimdir onu desən tanımırlar. Tanış olun. Ermənskaya krovi yesin, skoka yəsin ələdə? Dimitri Qardun, bilirsiniz, Ukraynanın məşhur jurnalistidir. Çox səviyyəli bir adamdır. Canlı efirə dəvət edir və Ramiz Yunusa sual verir ki, sizin desən qanınızda erməni qanı var. Görün, Ramiz Yunus da cavab verir. U kavo? U vas. Нет, у меня нет армянской крови. Ramiz Yunus gözləmirdi ki, ona söz deyirlər. Qardun deyir ki, sənin də qanında erməni qanı vardır. Deyir, yox, mənim qanı erməni qanım yox. Abi, yalan deyir. Anası deyəsən də bunu ermənidir. Nə olur adı erməni olanda, erməni olma bir şey deyir ki, başa düşmədi. Başqa bir millətin milli mənsubiyyətinə görə ona belə münasibət düzgün deyil, dostlar. Biz ki, əlində silah olan ermənini sevməliyik. Terrorçi ermənini öldürəri, neyə deyək. Amma erməni də xalqdır, insan onu da Allah yaradıbdır. Amma görəsən, Ramiz neyə zatın danır. Baxın. Ya prosto vıçıqa o internetə, pişir ki, u vas yəs çəs ərmənskəy krovi qəqəli. Qardun deyir ki, mən sadəcə duran internetə oxumuşam ki, sizdə səvəl olaraq erməni qanı var. Yox, yox, siz çıxat в интернете, если все читать, что написано в интернете, я правоверный мусульманин. Так. А бах, дозда, Ramiz Yunus özün sabahda da məsəbədi də. Ona deyir ki, sənin qanında erməni qanı var. Erməni, dostlar, din adı deyil. Etnik mənsubiyyətdir. Bu əslində haylar da olar, indi erməni kimi tanımırlar. Deyir, mən erməni deyiləm. Mən təmiz qanlı müsəlmanam. Dinindir. Sən dinin burada müzakirə olunmur ki? Qardan səndən soruşur ki, sənin erməni qanın var. Я совершенно хаджмеку. Я хочу, чтобы вы понимали бы. Ara düşündür, deyir, mən getmişim həccə. O deyir, sənin erməniyəsən, deyir, getmişim həccə. Bu sualı, bu cavabı nə aidiyyəti var? Bu cavabın sualı nə aidiyyəti var? Dostlar, yaxşı danışıq qabiliyyəti, natiqli qabiliyyəti, çox dil bilmək, adam 10 dil bilə bilər, gözəl, belə nix söyləyə bilər. Bu hələ yaxşı insan olmaq demək deyil. Dürüst, ləyəqətli insan olmaq demək deyil. Mən Ədəmidən bəzi çox misallar çəkirəm. Bəzi limanlarda, bəzi otellərin qarşısında duran əxlaqsız qadınlar 3-4 dil bilir. Bu Ramiz Yunus da rus dilində deyəsən təhsil alıb, rus dilində mükəmməl danışır. Mükəmməl. Amma zatı niyə danı görəsən? Я этнический азербайджанец. И какие бы, подчеркиваю, какие бы крови. Паша дышит или шип. Ты мен Азербайджан долмышам, Азербайджан ветандашам. Ве менем ганымда он тешкарлыйр. Her hansı kan olur olsun. Паша дышит ki, adam ирмен, сен анан ирмен, ne olur ирмен olanda? Bu da ayıp ne var ki? Ananı valideyni biz seçmirik ki. Sən əməlləri o görə cavab verirsən. Sən ata-onanın milli məsuliyyətinə görə yox. Ödür, mənim haqqımda axırazın əxlaqsız sahibəsi böhtən atdı. Gör, mənim nə bilim, qarımda erməni qarımda, babam erməni. Verdim məhkəməyə nəsubut elədi ki, böhtən atır belə adam. Yalandan gətirib zibil kağızını, yazıb, arxivi çatmışıq, tapmışıq, nə bilim, Peterburqda zatdan. Nə Peterburq, nə zadı, bədbaxt adam. Siz uşaq hesab edirsiniz mənə. Amma sizə demişəm bax ki, mənlə bu məsələlərdə zarafat eləməyin, ha. Mən hüquqşünasam, mən sizi çıxıb deşiyə qədər qovacaqam. Çıxdığı deşiyə də qovacaqam mən sizi, üzr istəyirəm hamınızdan. Hər kəs ağzından çıxan sözü məqsədən anlamalıdır. Bu Ramiz Yunus başa düşür ki, bu artıq bilinir də qanın deyil mənə qanı olduğu. Deyir, mənim qanımda hər hansı qan olur olsun, pətkər qoyu, hər hansı qan olur olsun, У нас не находились бы. У нас. Мы же иногда люди идут, ДНК сдают, да? И выясняют, что там 20 крови. Это не играет никакой роли. Я гражданин Азербайджана. Азербайджан моя родина. Кастала, мен ватандашам, Азербайджан ватандашам, Азербайджан мен ватаным. Да, сен дейсен, сен каным дейли, мене каным, сен дейсен, йох. Сонра баштейсен ки, менім каным да не каным ору олсун, дахил йохты, мен Азербайджан. Бу хамин Юнусту, Юнусту, Рамиз Юнусту. Ва бу, Осман кызы ТВ-де менім бақымда данышырды ки, сен де мен Rejimin adamıyam, klan adamıyam, Naxçıvan klanının. Adamda bir tərbiyə olar, ləyaqət olar, əxlaq olar.
O sən, bu mən. O sənin həyat tərzin, bu mənim həyat tərzim. O sənin malik olduqlarım, o mənim malik olduqlarım. O sənə qarşı hakimiyyətin münasibəti, o mənə qarşı hakimiyyətin münasibəti. İndi gedib Şuşada Heydər İləməliyevindən ağız-ağızı öpüşür, nə bilim, o buna sağlıq deyir, bu ona sağlıq deyir. Sən demə, öz adına meymun qoymuş mənə. Belə şeylər olur.